Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Laçın şəhəri Sos və Zabux kəndləri ətrafında vəziyyət yeni toqquşmaya səbəb ola bilər. Kaim Az xəbər verir ki, bu iddia ilə Ermənistan parlamentinin deputatı hərbi ekspert Tigran Abramyan çıxış edib. Abramyan iddia edir ki, 10 noyabr razılaşmasında Laçın dəhlizinin yeni marşrutunun istifadəyə verilməsindən sonra Zabux və Sos kəndlərinin Azərbaycana təhvil veriləcəyi qeydi yoxdur. Ermənistan tərəfi bundan istifadə etməli və Laçın şəhərində, eləcə də bu iki kənddə erməni icmasının qalmasına çalışmalıdır. Lakin bunu ehtiyatla etməliyik, çünki vəziyyət yeni toqquşma həddindədir. Onun sözlərinə görə Azərbaycan sona qədər gedəcək və yeni yolun istifadəsindən sonra bu ərazilərə nəzarəti bərpa etmək üçün hər şey edəcək. Yeni toqquşma baş verərsə itkilər qaçılmaz olacaq. Ermənistan tərəfi ehtiyatlı olmalıdır, Abramyan çağırış edib.